Dağıstanda Azərbaycan diaspor fəallığı olan və 1968-ci ilin yanvar ayının birində Bakıda anadan olan İdrisov Rafiq İdrisoviç Azərbaycan Respublikasının vətəndaşıdır. Dağıstanda yaşayan Qurbanova Napisat Nərmanovna tərəfindən Rafiq İdrisov dəfələrlə məhkəməyə verilib. Səbəb onun Azərbaycan Respublikasının vətəndaşlığından çıxarılmasıdır. Napisat Qurbanovun vəkili Kamandar Nəsibov Azinformas saytının açıqlamasında deyib ki, Rafiq İdrisov Napisat Qurbanovanın valideynlərinin qətlində şübhəli şəxsdir. Lakin indiyə də heç bir məhkəməyə bu barədə sənəd təqdim edilməyib. Eyni zamanda Rafiq İdrisov Azərbaycan Respublikasının hüquq-mühafizə orqanları tərəfindən təqib edilmir. Belə bir qərar da yoxdur. Rafiq İdrisovun səhhəti imkan vermədiyi üçün onun hüquqlarının qorunmasını 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə tərtif edilmiş Mirkazım Seydov təşkil edib. Mirkazım Seydov aidiyyatı qurumların prosesə müdaxilə etməsini və Rafiq İdrisova kömək edilməsini tələb edir. Təkcə Dağıstanda deyil, başqa regionlarda da bu kimi hadisələrin şahidi olmaq olar və belənçi hörmət nüfus sahibi olan azərbaycanlılara qarşı hökmən sapı özündən olan baltalarımızın müəyyən bir paxıllığı nəticəsində və yaxud da ki, müəyyən bir necə deyərlər, o mənəm-mənəmliyi, şu, onun o biznes fəaliyyətində qabağa getməsi, yenə də onun o necə deyərlər, tamahına görə, paxıllığına görə deməli bunu qəbul eləməyən adamlar öz aralarında ziddiyyət təşkil edərək və orada gedən müəyyən proseslərin zəminində bunun deməli bütün o nüfuzuna xələl gətirmək üçün müəyyən hətta ən necə deyərlər şərlərdən, böhtanlardan çəkinməyərək onun Azərbaycan vətəndaşlığının əlindən alınaraq Rusiyada onu daha necə deyərlər rahat yolla hər hansısa bir cinayətə onun deməli cəlb etmək məqsədi daşıyır ki, bu da mümkün deyil. Qurbanova Nasibat adlı bir ailənin bu Rafiq İdrisovu görməyə gözü olmayan, onlar arasında ziddiyyət yaratmaq istəyən, onları müəyyən cinayətlərə əlaqəli olmağına, sifarişçi olmağına, güya yalandan qabartmaqla onun deməli Azərbaycan vətəndaşlığını onların maraqlarına toxunmaq kimi ortaya ataraq və onun Azərbaycan vətəndaşlığını əlindən almaq istəyirlər. Və bu məqsədlərinə çatmaq üçün şər və böhtandan belə qorxmayaraq, hətta bütün prezidentin ailəsinə yaxın olmaları haqqında hər bir yerdə, Dağıstanda xüsusilə müxtəlif şayələr buraxırlar, müxtəlif deməli, açıq şəkildə deməkdən çəkinmirlər ki, prezident ailəsinə qohumdurlar və biz Azərbaycanda məhz bu baxımdan bütün məhkəmə sistemləri bizim, hamısı bizim adamlarımızdır. Xüsusilə Ali Məhkəmə və Apellyasiya Məhkəməsindən söhbət gedir və onların vasitəsilə biz istədiyimizə nail olacaq. İdrisovun vətəndaşlığını əlindən alacaq və biz onu bu fikirləşdiyimiz versiyaya görə biz onu çalışacaq ki, cinayət məsuliyyətinə cəlb edək. Birbaşa özbaşınalıq, birbaşa hüquqların pozulması, birbaşa deməli, prezident ailəsinin imicinə xələl gətirilməsi kimi amillər burada ortada durur. Həm də ideologiyamıza böyük bir zərbə vurur. Siz necə hesab edirsiniz? Bu işin arxasında Azərbaycana kimlər dayanıb? Bu işin arxasında dayanan birinci növbədə məhkəmə sistemində Ali Məhkəmədə Ramiz Zeyna Rızayev və Apellyasiya Məhkəməsinin sədri və birbaşa bu işdə marağı olan və deməli Apellyasiya Məhkəməsinin sədri İman Nağiyev dayanıblar. Bunlar da deməli o biri tərəfin Qurbanova Nasibatın güya advokatı olaraq Kamandar Nəsibov özü kimdir? Yəqin ki, bütün Azərbaycanda onu tanımayan yoxdur. O mənada ki, o çox böyük ad çıxardıbdır. Kriminal avtoritetlərin vəkil olmaq, vəzifədən qovulmuş, sui-istifadə etmiş cinayət elementləri olan məmurların advokatı kimi, hüquq mühafizəçisi kimi hər yerdə çıxış etmək ən dəhşətlisi odur ki, özü kriminal aləmindən nəfəs alan bu Kamandar Nəsibov, eyni zamanda da biz onu yaxşı yadımızda ki, Azərbaycan istimaiyyətindən Lotuqulu deyilən, indi Allah onun rəhmət eləsin, ölüb gedib haqq dünya, Lotuqulunun yanına telefon keçirdənsə, telefon nömrəsi keçirərkən o tutulan və onun üçün böyük bir istimai rezonans alan o həmən Kamandar Nəsibovdan söhbət gedir. Bugün əgər
Rafiq İdrisovun günahı varsa 6 ildir nəyə görə bütün bu məhkəmələri boğudubdu? Nəyə görə Qurbanova nasibatın bir dənə güya axırıncı Ali Məhkəmənin qərarı güya bunun maraqlarına toxunub? Görürsünüz, bütün araşdırmalar da sübut elədi ki, Kamandar Nəsibovun söylədikləri blef təşkil edir. Ancaq sadəcə olaraq prezidentin ailəsinə mənsub olan qohumların adını çəkməklə məhkəmələr arasında dəllallıq edir və məhkəmələri qanun pozuntularına, deməli, pozmağa sövq edir. Birbaşa müraciətim bugün Fuad Ələsgərovadır. Birbaşa müraciətim, deməli, Ədliyyə Nazirinədir. Mən xahiş edirəm. Axı siz başa düşün, məhkəmə sistemlərində borçluq var. Onlar artıq öz dövlət içində özlərini dövlət elan etsə bilirlər. Hətta bugün belə Ramiz İzdayev sənədləri belə qəbul eləmədi ki, biz başqa strukturlara baxmırıq, təşkilat olmur, nə olur olsun, sənədləri qəbul etməyəcəyik. Budur Ramiz Rzayevin vətəndaşlara verdiyi cavab, siyasi partiya sədrinə verdiyi cavab. Ona görə də Fikrət Məmmədovdan xahiş edirəm, Fuad Ələsgərovdan xahiş edirəm. Məhz bu kimi məmurlar, birinci növbədə islahatlar deməli, prosesindən keçməlidirlər və onlar vəzifələrindən uzaqlaşmalıdırlar. Fuad Ələsgərov, buna yol verməməlisiniz. Fikrət Məmmədov, xahiş edirəm, mən bugün müraciət etmişəm, şəxsən sizə məktublarla imza atmışam. Bu imzanın arxasında minlərlə adamlar dayanır. Nəzarətə götürün Ramiz Rzayevin və eləcə də Apellyasiya Məhkəməsinin qərəzli mövqeylərini nəzarətdə saxlayın və deməli, bizim diasporada böyük xidmətləri olan və eləcə də bütün azərbaycanlıların böyük bir hörmətinə layiq olan Rafiq İdrisovun hüquqlarının qorunmasında ədalətli qərar qəbul olmasına xahiş edin, nəzarət edin və bu qərarın qəbul olmasına köməkli edin. Bu həm də sizin bu nəzarətiniz, sizin bu göstərişiniz həm də ideologiyamızla bərabər cənab prezidentin apardığı siyasətə həm ahəngdir və sizin vəzifə borcunuzu. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.